Herkese salam. Deməli, belə bir qısa video paylaşacağım. Mən pəhrizə oturana mənə WhatsApp-ımdakılar da pəhrizə oturublar. Sağ olsunlar. Hər gün biri yazır ki, ChatGPT-dən məsələn bunu yazdım, bunu necə eləyim, bunu nə eləyim. Yəni hamıya qaydasını başa salıram ki, nə yazmaq lazımdır, necə soruşmaq lazımdır. Çünki bu süni intellekt də olsa, soruşma qaydası var da. Yəni istədiyin formatda, loru dilində yazmırsan, kitabı dilində yazırsan. Deməli, soruşma qaydasına qədər, hətta nəsə yazırlar, mənə skrin eləyib atırlar ki, mənə bu cür dedi və ardında nə sual veriləcək, ona qədər mən yəni kömək eləyirəm hər kəsə. Sadəcə ChatGPT-dən yəni bəziləri çox da anlayışı olmadığına görə çətinlik çəkir, amma yenə zamanla öyrəşəcəksiniz. Deməli, mənim menyu haqqında soruşurlar. Menyu verəndə ümumiyyətlə ChatGPT sizin çəkinizə uyğun menyu verir. Çəki necə? Məsələn, oraya yazırsan ki, mən filan çəkidəyəm, qramajına qədər yazırsan. Məsəl üçün, tutalım 65 kilo 250 qramam, tutalım qramaj. Burada qramaj da vacibdir. Oraya qədər yazırsan da, yazırsan ki, məsələn, mən 65 kilo 250 qram çəkidəyəm, mənə buna uyğun sürətli arıqlamaq üçün aralıq orucu ver. Tutalım da belə yazırsan. Kitabı dildə, fikrini bildirirsən. O da sənə verir. Amma o sənə verəndə o menyunu öz bildiyi saat, yəni saat aralığı verir. Sadəcə 5-dən 6-dan sonra yemək olmaz deyə hamıya deyirəm eyni qaydanı yazsın. Orada yazsın öz uyğun saatını verəndə, orada qaydanı yazsın ki, mənə 09:00 və 17:00 saat 9-dan 5-ə qədər olan rejimi verin. Yəni ki, ChatGPT-yə bunu yazırsan, o artıq menyunu sırf o saata uyğun eyni menyuda heç bir şey dəyişmir. Sadəcə saatı dəyişdirir sənin üçün. Və saat 5-dən 6-dan sonra yemək istəmirsənsə sənə ağırlıq verir. Ümumiyyətlə pəhrizdə 5-dən 6-dan sonra yemək olmaz. Aralıq orucu belə olsa, sadəcə orada saatı qeyd edirsən ki, ona uyğun rahat olsun. Və menyunu verir sənə. 7 günlük menyu verir. Bəziləri yazır ki, 3 günlük zat, 3 günə heç kim kilo ata bilməz. 3 günə 1 kilo piydən getmir. 3 günə 1 kilo, yalnız sənin bədənində ya sudan, ya ödəmdən gedə bilər. 3 gün, 4 gün sən su ilə ödəmlə mübarizə aparırsan. Yəni bunu atırsan və daha sonra artıq pi atmağa gedirsən. Pi atmaq da çox ağır prosesdir. Yəni çox gec gedir. Bunun üçün də biraz mübarizə aparmaq lazımdır. Və bir dənə bir şey çatdırım nəzərinizə ki, arıqlayan vaxtı pəhrizdə olanda, ya idman olanda fərqi yoxdur da. Bu dönəmdə heç vaxt özünüzə vaxt qoymayın. Yəni ki, mən filan vaxtda filan qədər arıqlamalıyam, mütləqdir bu. Xeyr, bu mütləq deyil. Aram-aram olmalıdır, yavaş-yavaş olmalıdır, səbirlə, təmkinlə. Çünki vaxt qoyacaqsınız ki, nə bilim, 10 günə 3 kilo arıqlamalıyam, tutalım. Gələcəksən 10 gündə sən 3 kilo yox, 1 kilo yarım arıqlayacaqsan. Və bu o deməkdir ki, sən motivasiyadan düşəcəksən, həvəsdən düşəcəksən. Deyəcəksən, nə oldu? Mən məqsəd qoymuşdum, məqsədimə çatmadım. Məqsəd çatmaq deyil. Məqsəd, sən bu prosesdə qaydaya uyğun hərəkət etdikdən sonra məqsədə çatırsan. Mən diyetolog deyiləm. Mən ümumiyyətlə heç bir diyet həkimi ilə də məsləhətləşməmişəm. Bir dəfə olub, sadəcə məsləhət verib. Nə menyu verib, nə bir şey verib. Sadəcə məsləhət verib. Mən bu pəhriz dönəmi məndə artıq 3-cüdür. Mən 3 il bundan qabaq, даже 3 il yarım deyil, bundan qabaq 78-79 kiloda olan şəxs idim. 79 kilonu çıxar, mən pəhrizə başlayanda 78 kilo ilə səhər ac qarnı ölçmüşdüm. Həmin gündən 8 ay yol getdim, 8 ay pəhriz elədim. Amma idmansız. Sadəcə idmanın 20 gününü davam eləmişdim. Yəni bu 8 ayda sadəcə 20 gün mən idman eləmişdim. O da ev şəraitində. Sayta daxil olmuşdum. Saytda nə göstəriş eləyirdi, onu eləyirdim. Xeyrini görürdüm. Sadəcə biraz tənbəllik elədim. Bu sarıdan tənbələm. Boynuma alıram, tənbələm. Mənim üçün gərək biraz müəllim olsun, göstəriş olsun. İnşallah onda zamanla. Sadəcə bir şey də başa salım. Kilolu olan vaxtında sразу öz-özü məşqə, trenajora yönətməyin.
Çünki əzələ bərkiyə bilər, piy qatı bərkiyə bilər sizdə də. Yəni elə bir şey var. Mən onu başa salmışam diyetoloqum. Ona görə mən pəhrizə biraz başladım. Biraz üzü neçə gün getdi, sonra bir məşqə başladım. Deməyim odur ki, sizə menyu verəcək. Menyuda, məsələn, 7 günlük menyuda sizə nəyi yazır verirsə, məsələn, səhər nə yeyəcəksiniz? Günorta öğün deyirlər də türklərdə, aralıqda nə yeyəcəksiniz? Axşam və yaxud da nə yeyəcəksiniz? Sizə onu səliş şəkildə, qaydası ilə, miqdarı ilə, nöqtə, virgül, yəni hər bir şeylə yazır verir ChatGPT. Yəni sizin sual verib müraciət etdiyiniz tətbiq. O qaydadan qırağa çıxmayın. Mən yəni demək istəyirəm, bax, elələri var ki, mən bunu necə edeyim, mən bunu necə hazırlayım? Xeyr, hazırlama qaydası var. Elə bir şey yazıb verər ki, sənə, tutalım birinci dəfə də onunla tanış olursan, o qida ilə, onu gir internetdən araşdır, necə hazırlayırlar, hazırlama qaydası. Və yaxud da adını bilmədiyin bir qida olursa, gir internetdə tərcüməsinə bax, görüntülü, Google'da görüntülü şəkli var. Hər bir şey əlimizin altındadır, hər bir şeyi bacararıq. Mən bu dönəmdə, yəni 29 yaşıma gəlib çatmışam, 3-cü pəhrizimdir. Mən ondan qabaq illər öncələrdə mən pəhriz falan heç bir şey eləməmişəm. 3 il yarım bundan qabaq elədiyim pəhriz 8 aya 20 kilo arıqlamışdım. 78 kilodan 58 kiloya gəlib düşmüşdüm. 58 kilonu görən adamam. Üstündən bir il yarım keçdi. Bir il yarım ərzində cəmi mən 5 kilo, belə 5 kilo yarım mən kökəlmişdim. Hələ il yarım ərzində deyirəm, mən 1 ay, 3 ay, 5 ay ərzində demirəm, il yarım. Çünki sağlam arıqlanmışdım, sağlam qidalanmışdım. Məndə əzələdən yox, piydən getmişdi. Ona görə mən gec çəki aldım. Sonra bir dönəm stres falan keçirdim. Stres çox təsir edir insanın çəki alıb verməyinə. El adamla stresdən arılıyor, el adamla dəhşət kökəlir. Çox təsir edir. Mən də stres olmaz. Stres keçirsəm birbaşa kökəlirəm. Yəni məndə o arıqlama olsaydı həqiqətən sərf eləyərdi stres keçirməyə, mən sərf eləmir. Deməyim odur ki, yəni o pəhrizi yola verdim. İstədim çəki aldım. Ondan sonra bir müddət keçdi. Herbalife-la çəki atdım. Sağ olsun Herbalife-ın yəni həqiqətən mənə təsiri çox oldu, yaxşı oldu. 73 kilodan gəlib düşdüm 63 kiloya. Bir ay yarıma mən 10 kilo arıqladım onunla. Onun kokteyli dəhşət çox gözəldir. Yəni onun kokteylini mən sevirəm. Hətta bu yaxınlarda onun kokteylindən alıb istifadə edəcəm. Çünki onun kokteyli biraz adama şey verir, enerji verir. Ondan sonra onunla arıqladım. Arıqlayandan sonra mən bir il kökəlmədim. Yəni çəkim 64-də uzaq 65-ə qalxdı, sonra təzədən düşdü. Amma 65-dən yuxarı qalxmadım. Mən son iş yerimə girəndə orada istəsəməz iş rejiminə görə insan müştəri əlindən falan stres əsəb keçirdi deyə oturub şirniyyata yeməyə urcaq oldum da. 3 ay yarım mən orada çalışdığıma görə deməli 63 kilo ilə girdim. 72 kilo ilə çıxdım. 9 kilo kökəldim 3 ay yarıma. İndi də 9 kilo kökəldiyim üçün mən boyuma görə də 9 kilo mənə biraz çoxdur deyə, ona görə mən öz boyuma uyğun çəkidə olmalıyam. Ona görə mübarizə aparıram. Və hər kəsə də tövsiyəm odur ki, çalışın boyunuza görə çəkiniz olsun. Çünki boydan o tərəfə çəki insana biraz nito görsədir. Vizual olaraq adama xoş gəlmir. Burada mənim diyetoloqum Herbalife-dan Türkanə xanım mənə bax, indi eşidəcək. Məsləhət vermişdi ki, hətta videosu da var, paylaşacağım. Demişdi ki, sizi millət yolda görəndə demir, çıx tərəzidə çəkiyə göstər. Səni vizual olaraq görürlər. Vizual yəni görüntünüzdür əsas. Çəki deyil. Sən 65 kiloda ola bilərsən, istəyirsən ki, ay mən məsələn düşüm 55 kiloya. Xeyr. Sənin əsas görünüşündür. 65 kilo olsan, əgər görünüşün incə görsənirsə, bu sənin çəkin piy qatı deyil. Bu sənin əzələndir, səni o cürə göstərir. Yəni bu incəliklər var. Bu incəliklərə diqqət yetirsək, həqiqətən istədiyimizə çatarıq. Sonuncu etaba keçirəm ki, ChatGPT-də sizə nə menyu verirsə əgər, səhər, günorta, axşam, hansı menyunu verirsə, o menyunun nöqtə, vergülü,
saniyəsi, miqdarı, hər bir şeyinə qədər siz onu tətbiq eləməlisiniz. Yazır ki, sənə 2 yumurta, bir xiyar, bir pomidor, bir də çörək. Bunu yeməlisən. Sən desə, ayda çörək istəmirəm, çörək yemirəm. O bilir niyə çörək deyir. O deyirsə sənə filan çörək, covdar çörək ya kəpəkli çörək, bir dilim. O bir dilimi sən yeməlisən. Çünki çörəkdə olan vitamin də bəzi şeylərdə yoxdur. Bəzi şeylərdə olan vitamin də çörəkdə yoxdur. O sənə əgər onu deyirsə, deməli onun miqdarına qədər onu yazdığını eləməlisən. Ay bunu istəmirəm, bunu xeyr. Belə bir şey yoxdur. Düzdür, həyatınızdan çörəyi çıxarmalısınız. Şirniyyat ümumiyyətlə, qazlı sular, duz, yağ, şəkər çıxarmalısınız. Amma ChatGPT gündə bir kərə sənə çörəyi bir dilim vəsilə eləyir. Siz menyunu götürdüyünüz andan etibarən, menyunu sizə yazıb verəndən sonra götürürsünüz 7 günlük menyunun içində hansı ərzaqlar, hansı meyvə tərəvəz, ümumiyyətlə qidaya aiddir. Nə ümumiyyətlə içkilərdən tutmağa. Məsələn, orada sənə ya ilıq limonlu su deyəcək, ya sənə yaşıl çay deyəcək, ya kofe deyəcək. Bu 3 qidadan başqa çay, yəni qara çay falan, nə bilim, kola, pepsi zat belə şeylər demir də. Bildiyimiz kimi pəhrizdə belə şeylər mümkün deyil. No. Deməli siz götürürsüz bir dənə vərəq, bir dənə qələm. Bu vərəq qələmə deməli açırsınız xaladenikinizi, yəni bizim kitabı dil edəcək soyuducunuzu açırsınız. Mən sizə necə başa salım, hamıya bir səs atıram. Ondan sonra dedim bir də belə statusda paylaşım. Soyuducunu açdınız. Siz baxırsınız menyuda. Nə yazıb səhərə? Məsəl üçün günortaya, axşama. Bu bugünün menyusudur. Sabahın menyusunda nə yazıb? Məsəl üçün başqa şey yazıb. Menyunun 7 gününün içində 7 gün menyu verilir ha. 7 günün içində hansı qidalar, hansı yazılan, yəni yeyinti, o ki sənin daxilində gedəcəyi, bax olar. Hansı biri sənin soyuducunda yoxdursa, məsəl üçün 7 gün içində mən 2 dəfə portağal yemişəm. Ara öğündə, 7 gün içində. Mən baxmışdım ki, mənim soyuducumda portağal yoxdur. 2 dənə portağal lazım olubsa, gedib 2 dənə portağal almışam. 2 portağal aldım, qoydum kənara. Hansı, məsəl üçün menyunun 3-cü günündə mənə demişdir, bunu yeyəcəksən. Üstündən 6-cı günündə məsəl üçün bunu yeyəcəksən. O portağal bölündü də hansı günə. Məsələn, 2 günündə də demişdi almayla, məsəl üçün hansısa badam mən paylaşırdım da, yəqin ki görmüsünüz. Onu da ona uyğun almışam, miqdarla. Neçə gün mənə hansı bu məhsuldan lazım olacaqsa, bir həftənin içində, neçə gün lazım olacaqsa, o miqdarı alıb qoymuşam ki, həm mən çaşmayım, necə, miqdarını nə fazla, nə əski eləməyim də, həm də qaydaya uyğun olsun. Məsəl üçün, mən yumurta bizdə biraz bol işlənən bir qidadır da, yəni 2 kletka alıb qoymuşam. Ya sənə bir dənə, ya 2 dənə, ondan artıq sənə yumurta demir səhərlər. O da baxır hansı səhər sən nə yeməlisən. Məsəl üçün, yulaf yox idi, yulaf almışam. Məsəl üçün, menyuda hansı bir şeylər evdə yoxdur. İstər quru qida, istər sulu qida, nə bilim, istərsə də, nə bilim, soyuq qida, isti qida. Onların hamısı siyahısını tutdum, miqdarına qədər. Falan günü bundan 2 dənə yeyəcəmsə, ya 1 dənə yeyəcəmsə, o miqdara uyğun alırsınız. Və hansı gündə o yeyiləcəksə, onu onda yeyirsiniz. Yəqin ki, siz mənə başa düşdünüz nə demək istəyirəm. Yəni, bu qədər çətin bir şey deyil. Sadəcə həvəs və iradə olmalıdır və məqsəd, hədəf. Mənim hədəfim öz boyuma görə, mən indi 1.58 boyundayam. Mən başda yəni 57-58 də olsam, hətta 55 belə olsam, mənim üçün bəs eləyir. Mən hədəf qoymuşam, amma vaxt qoymamışam. Filan vaxta qədər, yəni bu çəkini atmalıyam. Xeyr. Mən yetərincə zaten 7 günə 2 kilo yarım arıqlamışam. 7 günə. Mən bu ChatGPT pəhrizinə başlamamışdan, yəni öncə ayın 2-sindən, aprelin 2-sindən ayın 14-ünə qədər, aprelin 2-sindən
ayın 14-ünə qədər normal ev şəraitində özüm bildiyim pəhriz eləyirəm. Necə əvvəllər elədim elə. Mən elənçi 2 kilo attım. 2 kilo, 72 kiloydum. İndi isə bu bir həftə ərzində 2 kilo arıqladım. 4 kilo yarım ümumilikdə. Mən indi hal-hazırda 68 kilo 600 qram, yəni olduğuma görə mən 72 kilodan gəldim düşdüm. Onun 2 kilosu sadəcə aralıq orucuna aiddir. 2 kilosu da mənim öz tempimdə elədiyim oruc yəni necə deyim, diyetə aiddir. Deməyim odur ki, sadəcə məqsəd qoyun. Ay bugün nə bilim çəkim çox az düşdü, qramajım az görsəndi falan, ürəyiniz üzülməsin. Məndə gündə qramaj oynayır tərəzidə. O da ki, qadınlar üçün müəyyən vaxt dövrü var. Yəni indi mən bunu açıqlamıram. Hər kəs bildi nə demək istəyirəm. Yəni o dövrdə biraz bədəndə ağırlıq, şişkinlik yaranır da, o biraz tərəzidə fərq göstərir. Həmin dövrdə ümumiyyətlə tərəziyə çıxmayın, məsləhət görmürəm. Hər ay xanımlarda baş verən bir hadisədir. Yəni o dönəmdə tərəziyə çıxmayın. Çünki tərəzidə artıq göstərəcəksiniz, mütləq ki, həvəsdən düşmüş olacaqsınız. Bu xeyir. ChatGPT yəni elə bir tətbiqdir ki, o tətbiqə ümumiyyətlə nə sual verirsən, sənə izahlı, detaylı hər bir şeyi başa salır. Hətta heç kimin bilmək istəmədiyiniz bir şey belə sual verin, o sizə o cavabı verəcək. Kimin nə sual olsa, mənə cavab olaraq sual verər, mən ona izahlı başa salaram, amma yenə də burada da kifayət qədər başa saldım. İnşallah ki, mənə başa düşmüş olarsınız. Sizə həqiqətən uğurlar diləyirəm. Yəni, necə deyim, çıxdığınız hər bir yolda uğurlarınız bol olsun, istədiyiniz məqsədlərə də çatasınız.